Salam xanımlar, necəsiz? İnşallah yaxşısınız. Kanalıma yeni bir vloguma xoş gəlmisiniz. Sabahımızı açmışıq, şükür elhamdülillah. Günümüzə başlayırıq. Sizə də xoş izləmələr olsun. Çox istərdim ki, videonu çəkək və danışım, ancaq evdə həmişə səs küy olduğuna görə, uşaqlara görə mən videonu çəkib daha sonra montaj, edit edirəm, üstünə səs yazıram. Düzdür, elə videolarım var ki, özüm danışıram. Ancaq məcbur e, videonun üstündən editləyirəm səsimi. Qızlar, bu günlər işim çoxdur. Qonaq otağında dəyişiklik eləmək istəyirik. Yoldaşım da evdədir. Mebellərin yerini dəyişəcəm. Salihə görə məcbur e, masa ilə mebelin məsafəsi o qədər yaxındı ki, o masanı arxaya ediyəndə stol yığılır arxaya şüşəyə tərəf. Ona görə də məcbur dəyişməliyik. Yox uşaqlar gəzərlər. <laughs> Artıq gün ortadadır, uşaqlar da dərsdən gəlib. Biz hələ işimizi qurtarmamışıq, yoldaşım qapını obşi dəyişdi və dəyişəndə istər-istəməz aboylardan bir az sökülən oldu. İndi onları evdə əlavə aboyum var idi, onu yapışdırır. Bəyəcək qızlar görürsüz evin xalın bütün mebellərin için qabların boşaltmışam. İndi isə hamısını bir-bir yerləşdirəcəm. İndi hamısını çəkə bilməsəm də ə, son halını göstərəcəm. Qızlar gördüyünüz kimi dəyişdik təmiz otağın formasını. Ə, yadınıza düşürsə ə, bu güzgü bu tərəfdə idi telezor tərəfdə ə, köhnə vloglara baxanlar bilir. Ancaq ə, necə idi qızlar üstdə oturanda Salih. O qədər yaxın idi ki, ə, qapıya, güzgü qapının güzgüsünə. Stolu arxıya əyirdi, ona görə də yıxılırdı. Dəyərdi güzgüə. Mən də qorxurdum. Hər mərtəbədən bura çatana qədər elə bilərdim ki, qab-qacaq hamısı aşıb üstünə. Elə bir səs gəlirdi nəcürə stol tərpədirsə televizora fikri gətirdi. O da dəyərlə arxıya. Ona görə də ə, masanı bu formada bura qoyduq. Mən sizə göstərəm. Ev dağınıqdır, da hələ ki yığışdırmamışam, birlikdə yığışdırarıq. Masaya görsüz nə qədər yer açılıb, qızlar. Ə, əvvəl burda masanın yerində güzgü var idi. O gözüki olduğuna görə də ə, masa ortadaydı. Ona görə də dəyirdi göz qapıya. Salih də istər-istəməz stol tərəfdən də iriyəndə aşırdı ora. İndi belə daha rahat oldu. Yaxşı oldu məncə. Yer də açıldı. Bu formada. Məncə belə yaxşı oldu səriyə bilirəm ötdüyü günə qonaq otağın düyən təmizləmişəm. Niyə? Çünki bura çox dağınıq idi, həddindən artıq. Bütün bu baranın içə boş qablar, qablar hamısı ortalıqda idi. Yəni bu ikinci günün vlogudur. Hətta elə oldu ki, qapını da söktük, yerini dəyişdik. Qapının ə, dəstəyi bu tərəfdən oldu və inanırsınız, bax bunlar hamısı çıxmışdı. Yoldaşım elə bir qapını çıxardıb yenidən bu tərəfdən. Əvvəl sağda idisə, indi sol tərəfdən açılır. Niyə? Çünki qapı əvvəl burada idi. O tərəfə də açılsaydı bu ıı, barı bura qoya bilməyəcəydik. Mebel ora sığışmazdı əgər qapı orada olsaydı. İndi yeri dəyişdir, o tərəfə ıı, yer açıldı də, beləliklə mebel qoymaq üçün. Beləcə qızdır. Kim ona gülə bilər, istərsəməs bu nöqtə toz oldu. Məndə belə bir ıı, xüsusi qıfıram var ki, şüşəni götürmək üçün bu mebelin üstündə deymişdilər. Toz doldu. üstüne süfre sersem dünanları götürmüştüm. Doğru yerinde işinde eriyende Çox yaxşıdır, qızlar. Əgər sizdə də mebeliniz şüşədirsə bu məcəllə mebel mağazalarında olar. Belədir, yəni rassı belə qatlanır, qatlananda yəni götürür. Açın belə. Qızlar evləri bitirdim. Çox şirəli çəkə bilməsəm də ə, keçirəm digər işləmə. Paltarlar ütülüb yerinə yığmalıyam. Daha sonra günörtəy xəngəl bişirəcəm. Daha sonra da o şirəyə keçməliyəm. Var keçən robda paylaşmışdım. Soğançanı dondurucudan çıxartmışam xəngələ qıymə eləmək üçün. Burda qoymuşam ataplenyanın üstə don açılsın. Burada da soqalım var. Bunu da yayda do dondurucuya qoymuşdum. İndi qıyməsinə soğançayla soqal edəcəyəm. Qızlar təpitməni almışıq, qonşumuz satır. Rayan nənəmiz var. Çox keçək yuxa salır, təpitmə eləyir. Dənəsin, bir dənəsini 1 manata verir. O qədər gözəl. Yuxası elə bilirsən salfit qatında pnazik yayır. Həşey əl qabiliyyəti var nənəmizin. İndi bunları kəsim, xəngəllik üçün süzəcəm. Qızlar doğradım bu formada. Ürəyiniz necə istəyir elə də doğriya bilərsiniz. Paxlava formasında, kubik şəkildə doğriya bilərsiniz. santam da açdım, onu açılıb qızardıram. Bu Düz çol almaqdır. Qısaca nənəm də tezəbə qazan var. İndi suyu bunun içində qaynadıq, xəngəlləri tökəcəm. Çünki bu böyük qazandır. Həmişə bunda xəngəllə süzürük. Hansan da zoğallarını əlavə etmişəm. Qayınanam belə sevir. Xan gəlim də burda süzürdü və yeməyimiz artıq hazırdır. Bu necə? Bu yemək qızlar bizdə gördüyünüz kimi baxmayaraq ki piyoy nömrədə nağara da köksüzdür amma yenə də hərdim belə çalırıq sizə də xoş izləmələr olsun ə, videomuz artıq sonudur inşallah videomu bəyəndiniz əgər bəyəndisə abunə olmağı bəyənməyi unutmayın edinki mi yaxınlarınızla paylaşsanız kanalım daha da böyüyər və buğurlarım daha da çox olar aynan və nağara səsinə görə üzr istəyirik. Çünki mən pianinomda kəsizdən, nağara da yörükdə yoldaşıb musiqinin ağarı üzrə bitirib, amma pianoda da çalmağı bacarır. Ona görə üzr istəyirik. videomu burada bitirirəm. Allah'a emanet olun. Əsasən yaxşı baxın. Yeni videolarla inşallah görüşərik. Sağ olun, sağ olun.